Hörmətli YouTube, TikTok izləyicilərim, sizə bir ev göstərəcəm, kirayə verilir, bir otaqdır. İçində hər bir şəraiti var yaşamaq üçün. Yolun düz bax kənarındadır. İçəridə deyil də qıraqda deyil. Evin sayğacları kondisionerdə bax bu gördüyünüz evdir. Yolun düz üstündədir. Həmən 119 nömrə marşrutun xəttin üzərində. Demək daxil olaq evə, hörmətli izləyicilər, diqqətlə baxın. Əlavə nə suallarınız olsa, əlaqə nömrəsi qeyd olunacaq, zəng edib məlumat ala bilərsiniz. Bu gördüyünüz bax bu xudmani kuxnadır. Gördüyünüz xudmani kuxnadır. Kuxna mebeli yığılıb, paltar yan var, işlək vəziyyətdədir. Suyu, qazı, isti suyu, işığı, hər bir şey mövcuddur. Daimidir 24 saat. Ailələr üçün çox uyğun, əlverişli bir evdir. Heç bir nəmişliyi, sırrısı də yoxdur. Hamam tualeti baxır, sanuzel deyək də belə. Hər bir aksesuar, hər bir şey yerindədir. Gül kimi, çiçək kimi ailə üçün yararlı bir evdir. Demək, otağı da göstərirəm sizə. Bir otaqdır. Hörmətli izləyicilər, bax bu gördüyünüz metlaqdan, içəridən, bax çöldən, içəridən, bax göstərdiyim yerdən bura istipoldur. Əlavə ceyran peçi də var. Ceyran peçi də var. Soyuducu da, soyuducu təzə alınıb qoyulubdur. Bekodur soyuducu. Otağın içində iki qaplı dolabdır. Paltarlarınızı qoymağa. Kondisioneri də var. İsti su. Hamısı nə gördüyünüz varsa işləyə vəziyyət. Stoldur. Bircə dənə televizori yoxdur. Onu da ki, indi varınızda gətirə bilərsiniz. Bu da dvухspalni çarpayıdır, 2 nəfərlik. Matrası da var. Əlavə nəsə siz gətirə bilərsiniz. Asılqanı var. Yola düz yaxın. 119 nömrəli marşrut üzü gedir. Xırdalanın içindən Şamaxınka, 20 Yanvar, Əcəmi metro stansiyalarına. Çox əlverişli, çox deyirdiniz yola qırağında olsun ev. Sizə bir ev buradan təşkil eləmişəm. Düz yolun üstündədir. Nə içəridə deyil, nə də bir şey. Nəmişliyi də yox, sırrısı da yox. Baxın, baxın, gördüyüm bax, həmin bax bu evdir. Bir daha göstərirəm sizə, bir otaqlı mənzildir, baxın. Burada işığı, qazı, suyu, hər bir şey yerindədir. Hər bir şey işləyir. Hörmətli izləyicilər, mənlə əlaqə saxlamaq üçün çəkilişi edən alqı-satqıdan vasitəçidir. Əlaqə saxlamaq üçün əlaqə nömrəsi qeyd olunacaq. Zəng edib məlumat ala bilərsiniz. Evin qiyməti 250 AZN-dir, 250 AZN. Cüzi ev yiyəsi ilə danışaraq, əgər ailə uzun müddətli olsa endirim olunar. Sağ olun, təşəkkür edirəm.